Süni robot əllər getdikcə insan əllərinə daha çox bənzəyir və hətta daha təkmil variantlarına düşüncələr vasitəsilə nəzarət etmək olur. Ancaq bionik əl taxan insanlar toxunacaqları və götürəcəkləri əşyalara diqqət etməlidirlər. ABŞ və Cənubi Koreyalı araşdırmaçılar deyir ki, onların inkişaf etdikləri dartıla bilən süni dəri təzyiq, rütubət və istiliyə həssasdır. Tərkibində polimer olan bu elastik material insan bədəninin zərər görmüş dərisini əvəzləmək üçün nəzərdə tutulmayıb. Süni dəri protez üz və ya insana bənzər robotların üzvlərində istifadə olunacaq. Seul Universitetinin Kimya və Biologiya Mühəndisliyi Fakültəsinin professoru Kim Dae-yang deyir ki, süni dərinin hissiyyat sistemi insan dərisinin tamamilə eynisidir. Amniyoqiradınci, ondoradınci, pibuye tangimiradınci. Dəri təzyiqi, hərarəti, rütubəti hiss edə bilir. Bu, həmçinin insan dərisi kimi yumuşaqdır və tərkibində istilik elementləri olduğu üçün özünü qızdıra bilir. Budron mülçilqa, barəlçəqa soqə dırağa isəsa. Kim deyir ki, süni dəri, rezin, polimid və silikonun qarşığından düzəldilib və hər kvadrat millimetrə 400-ə yaxın hissiyyat sensoru düşür. Süni dəri ilə örtülmüş protez əl quru və yaş obyekti ayıra bilir, tuta bilmə gücünü ölçür. Ancaq kim deyir ki, süni dərini edə bilməyəcək yeganə şey həmin siqnalları beynə ötürməkdir. O, bunun alimlərin növbəti hədəfi olduğunu bildirir. Ümid edirəm ki, sintetik dəri ilə örtülmüş robot orqan əlil insanlar tərəfindən istifadə oluna bilər. Sənayədə isə onların insana bənzər robotlar kimi fərqli robotlarda istifadəsi mümkündür. Alimlər deyir ki, bir gün bu süni dəri ilə robotlar klaviaturada çap edə və hətta uşaq bezini dəyişdirə biləcək. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.